SpaceX və Tesla texnologiyalarının sahibi Elon Musk dünyanın ən varlı insanı olub. O, varlı insanların reytinqində Jeff Bezos-u da keçib. Bloomberg bu bununla bağlı yaydığı məlumatda bildirilib ki, elektromobil bazarındakı qiymət artımı hazırda 4.8% təşkil edir və bu Tesla sahibinin milyarderlərin reytinqindəki mövqeyinin ilk pilləyə qalxmasına imkan verir. Trend hazırda da davam edir. Məlumatlara görə, onun sərvəti 88.5 milyard dollar qiymətləndirilir. Bezosun sərvəti isə ondan 1.5 milyard dollar azdır. Amazonun sahibi 2017-ci ilin oktyabr ayından bəri reytinqə başçılıq edirdi. Musk-ın sərvətinin son 1 ildə 150 milyard dollar artdığı deyilir. Qeyd etdik ki, dünyanın ən varlı 500 insonunun 2020-ci il müvafiqatı 1.8 trilyon dollar artıb. 2021-ci ilin ilk günündə aktual hala gətirilən siyaha görə 2020-ci ildə milyarderlər siyasətin daxil olanların varidatlarındakı cəmi artım 31 faizə çıxıb. Bu artımın 8 ildir yayılan indeksin tarixindəki ən yüksək artım olduğu qeyd edilib.